وعلى آله وصحبه أجمعين أما بعد İlk olaraq hamınızı salamlayıram. Salamlayıram ki, Allah təala bizi bu məclisdə əmin-amanlıqda etsin və bizi bu gözəl məclisdə qorusun. Və Vüqar qardaşımıza təbrik edirəm və Allah spontandan diləyirəm ki, Allah təala onun bu evliliyini xeyirli və bərəkətli etsin. Çünki elə Peyğəmbərimiz sallallahu aleyhi və səlləm evlənən gənclər üçün dua edir və deyərdir ki Barakallahu ləkə və barək aleyk və cəmə beynəkumə fi xeyir Allah təala sizin bu evliliyinizi xeyirli və bərəkətli etsin və sizi həmişə bu xeyir və bərəkət üzərində qoşa etsin, daim etsin və bu Peyğəmbərimizin duasıdır və bu duada gördüyünüz kimi Peyğəmbər sallallahu aleyhi və səlləm evlənənlər üçün xeyir və bərəkət diləyir və biz də belə düşünürük ki bundan xeyirlisini istəmək mümkün olmadığına görə biz də qardaşımız üçün həyatında xeyirli və bərəkətli bir həyat istəyirik bütün mənalarında xeyirli və bərəkətli bir həyat və təbii ki bugünkü günümüzdə bu əlamətlər toy hadisəsindən inşallah yadımızda qalır Çünki Vüqar qardaşımız, əlhamdülillah, bizim sevdiyimiz qardaşlarımızdan biridir ki, və Allahdan istəyirik ki, Allahdan onu bu yolda, Allahın yolunda daimi sabit qədəm etsin. Və elə bugünkü məclisimiz də bizim dinimizin, gözəl şəriətimizin nişanələrindən və nümunələrindən biridir. Allahdan bizi yaradır ki, Bütün insanları yaradır ki, necə ki Quran-ı Kerimdə buyurur, وَمَا خَلَقْتُ الْجِنَّ وَالْاِنْسَ اِلَّا لِيَعْبُدُونَ Mən cinləri və insanları yaratdım ki, onlar mənə ibadət etsinlər. Yəni, ibadət dedikdə itaət, Allaha tabi olmaq, Allahın göndərdiyi dini, şəriəti, qayda-qanunu yaşamaq nəzərdə tutulur. Və gördüyünüz bu məclis də Allaha olan itaətdəndir. Bunun özü bir ibadətdir. Niyə görə? Çünki ibadətin mənası o deməkdir ki, o əməli ki, Allah sevir və razı qalır, o artıq ibadətdir. Və şübhəsiz ki, Allah təala belə məclisləri sevir və razı qalır. Və belə məclisdə iştirak etməyi sevir və orada iştirak edənlərdən də razı qalır. Çünki bu məclisdə Allahın halal buyurduğu nemətlərdən istifadə olunur. Bu məclisdə əmr və qadağalara, yəni şəriətin halal və haram nəzəriyyəsinə, halal və haram qaydalarına əməl olunur. Və bunun özü də böyük bir xeyirdir. Həmçinin, mən bir neçə məqama toxumaq istəyərdim. Çünki bugünkü gündə hər birimizin dinimiz haqqında maariflənməsinə ehtiyacı var. Uzun illər Sovet hakimiyyəti dövründə insanlarımız şəriətdən, İslam dininin mahiyyəti haqqında, həqiqəti haqqında qafil saxlanıblar. Yəni, onlardan bu həqiqətlər gizlədilir. Və həmin hakimiyyət imperiya dağılandan sonra təbii ki, qapılar açılıb və hər kəs istədiyini oxuyub, axtarıb tapa bilər. Lakin bu yenə də insanların dini öyrənmək üçün, dini maariflənməsini artırılmaq üçün mümkün deyil. Çünki bir çox halarda insanlar buna meyilli olmurlar. Yəni, ciddi surətdə bunu araşdırmırlar. Biz adət olaraq adımızı müsəlman qoymuşuq. Və danışanda bir kənara çıxanda, xarici gedəndə deyir ki, bəli, mən müsəlmanam. Amma necə müsəlmanıq? Burada bir sual işarəsi var, böyük bir sual işarəsi. Biz necə müsəlmanıq və hansı səviyyədə müsəlmanıq? Hətta özünə müsəlman deyən insanlar var ki, bu reallıqdır, cəmiyyətimizdə var, deyir, mən müsəlmanam. Özü ürəklə deyir, fəxrlə deyir.
Amma deyəndə ki, bunu ispat elə, deyil Azərbaycanlıyam. Amma əslində bu düzgün deyil. Yəni, Azərbaycanlı olmaq, müsəlman olmaq deyil. Müsəlman olmaq üçün hər bir insan ilk olaraq kəlmə-i şəhadətə şahidlik etməlidir. Bu kəlməni deyib, onu anlayıb, mənasını təsdiq edib, ona əməl etməlidir. Yəni, müsəlman olmaq üçün əsas şərt budur. Və həmin kəlmə Lə iləhə illallah Muhammedun Rasulullah Lə iləhə illallah Yəni, mən inanıram ki, iman gətirirəm ki, Allahdan başqa ibadət olunacaq heç bir haqq məbud yoxdur. Yəni, heç bir haqq tanrı yoxdur. İbadətə layiq olası yalnız Allahdır. Kimlər ki, bu kəlmənin mənasını Allahdan başqa Allah yoxdur anlamında düşünürlərsə və ya onları belə deyilibsə, bu səhvdir. Niyə görə? Çünki birinci ərəb dili qaydalarına görə bu məna verilmir. Lə iləhə illallah kəlməsində Allahdan başqa Allah yoxdur mənası deyil. Çünki ərəb dili bu mənanı vermir. İkinci, əgər doğrudan da bu kəlmə bu mənanı versəydi, Peyğəmbərin vaxtında yaşayan müşriklər, onlar ki, ibadət edirdilər ölən insanlara və ya ölən insanlarla Allaha yaxınlaşırdılar və s. Həmin insanlara Peyğəmbər bu kəlməni deyəndə onlar bunu qəbul edərdilər. Əgər onlar düşünsəydilər ki, bu kəlmənin mənası Allahdan başqa Allah yoxdur deməkdir. Amma onlar bunu qəbul etmirdilər. Niyə görə? Çünki bilirdilər ki, bu kəlmənin mənası bu deyil. Allah təala Quran-ı Kərimdə buyurur ki, sən onlardan sorsan ki, göyləri və yeri kim yaradır, deyirlər Allah. Yəni, hər şeydə sorsan, deyirlər Allah. Çünki onlar bilirlər ki, Allahdan başqa Allah yoxdur. Yəni, Allah bir dəmədir. Allah birdir. Onlar da ona inanırdılar. Bəs o zaman niyə görə bu kəlməni qəbul etmirdilər? Ona görə qəbul etmirdilər ki, bu kəlmənin mənası başqadır. Onlar onu qəbul etsəydilər, etdikləri o ibadət ki var idi, etdikləri o getdikləri din ki var idi, onu tərk etməli idilər. Ona görə bu kəlmənin mənası Allahdan başqa ibadət olunacaq haqq, məbud, yəni haqq tapınacaq, haqq ibadət olunacaq heç bir kimsə yoxdur və ibadətə layiq olan yalnız Allahdır. Bu kəlmənin mənası o qədər əzəmətlidir ki, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurub ki, əgər bu kəlmə tərəzinin bir gözünə qoyulsa və bütün dünya və dünyanın içindəkilər tərəzinin digər gözünə qoyulsa, bu kəlmə onların hamısından ağır gələr. Sadəcə bir bu kəlmə. Niyə görə? Ona görə ki, bu kəlmənin əzəməti həqiqətən də böyükdür. Bu kəlmənin əzəməti həqiqətən böyükdür. Çünki onun ehtiva etdiyi, daşıdığı məna insanın mənəvi həyatının qidasıdır. Bu kəlməni deyən insan özünü insanların qarşısında alçatmaqdan çıxardır. Və bütün insanların və məxluqatın yaradısının qarşında insanı baş əydirir. Sadəcə bir bu kəlmə. Lakin, təbii ki, bunu dillə demək kifayət etmir. İnsan bunu dərk etmək üçün, bunu anlamaq üçün bu kəlməni sadəcə dillə deməsi kifayət deyil. Çünki bu kəlməni dillə demək, lakin həyatda tətbiq etməmək bu yandan Allahdan başqa ibadət olunacaq məbudun olmadığına deyib, o tərəfdən gedib pirin üzərində qurban kəsmək, and içəndə hansısa pirin adına and içmək, ağacın adına and içmək, dağın adına and içmək bu kəlmənin mənasına ziddir. Çünki ibadət o deməkdir ki, o şey ki Allah onu sevir və razı qalır bu ibadətdir. And içmək
Allahın sevdiyi və razı qaldığı əməllərdəndir. Və bu andı Allahdan başqasına içmək olmaz. Valideynlərə hörmət etmək Allahın sevdiyi və razı qaldığı əməllərdəndir. Bu yaxşılığı, bu hörməti başqasına görə etmək olmaz. Edəndə Allah üçün etmək lazımdır. Namaz Allahın sevdiyi və razı qaldığı əməllərdəndir. Namazı Allahdan başqası üçün qılmaq olmaz. Qurban kəsmək Allahın sevib və razı qaldığı əməllərdəndir. Bunu Allahdan başqası üçün etmək olmaz. Bax, lə iləhə illallah kəlməsinin mənası da elə budur. Ki, bu kəlməni deyən insan bütün bunları nəzərə almalıdır. Bütün bu məsələlərdə diqqətli olmalıdır. O zaman, belə olduğu təqdirdə, onda lə iləhə illallah kəlməsi həqiqətən insanın həyatını, mənəviyyatını dəyişər, yaxşıya doğru dəyişər. Onu pis işlərdən çəkindirər. Və bu kəlmənin ikinci hissəsi Muhammedən Rasulullah kəlməsidir. Yəni, hər bir müsəlman özünü müsəlman adlandırırsa, o şəhadət gətirməlidir ki, həqiqətən də Məhəmməd Allahın Peyğəmbəridir. Allahın bizə göndərdiyi haqq elçidir. Və müsəlman buna iman gətirməli, onu Peyğəmbər kimi qəbul etməli və dediklərini də əməl etməlidir. O zaman artıq həqiqətən həmin kəlməyi şəhadət gətirmiş sayılır. Əgər bugünkü gündə cəmiyyətimizdə insanlara yaxınlaşıb soruşsan ki, niyə görə deyək ki, içki içirsən, qayıdıb deyəcək ki, sən radikalsan, sən ifrat dərəcədə dinə bağlanırsan, içki içmirsən, filan şey eləmirsən, mən də müsəlmanım deyir, nə olsun? Ancaq görsən, mən hər şey eləyirəm. Mən filan şey eləyirəm. Deyirsən, bunları eləmirsən, deməli, sən tərk-i dünyasan, sən radikalsan, sən filansın, peşmansan. Amma hansı ağla sığar ki, qanun qoyulsun, kitab yazılsın, xətmi qoyulsun ki, bu qanundur, bu insan həyatının düsturudur, amma ona əməl olunmasın. Bunu hər hansı bir ağıl dərəcə dərk edər, əlbəttə ki, dərk etməz. Əgər Allah Təala bizə Quran-ı Kərimdə bunu haram edibsə və sən də deyirsən ki, mən müsəlmanam, mənim kitabım Qurandır. Amma sən ona əməl etmirsən, onun əmir və qadağalarına məhəl qoymursan, bu nə dərəcədə məntiqli imandır? Bu nə dərəcədə insan ağlına uyğun gəlir? Əgər kimsə inkar edirsə, ümumiyyətlə, Quranı, dini, şəriəti, onu bu məsələdən onu başa düşmək olar. Ki, ümumiyyətlə, qəbul eləmir də bu adam. Amma o insan ki, qəbul eləyir, hətta yas məclisi düşəndə və ya bir insan vəfat edəndə Quran oxunmasa deyirlər ki, mundar oldu. Ölümümüz mundar oldu, mundar bastırıldı. Niyə görə Quran oxunmadı? Vallahi təəccüblüdür. Hansı ki, Allah Təala Quran-ı Kərimdə Quranın dirilər üçün göndərilməsini bizə xitab edir. Amma biz insanlar Quranı ölülər üçün oxumasaq, deyirik ki, ölüm mundar oldu. O məsələdə ki, şəriət bizi istiqamətləndirir sağa, biz sola gedirik. Sola istiqamətləndirəndə biz sağa gedirik. Bu nədən irəli gəlir? Bu ondan irəli gəlir ki, bizim cəmaatımız dini maarifçiliyi çox zəifdir. İnsanların dini maarifçiliyi çox zəifdir. Və hər kəs özünün müəllimi olmalıdır. Şərt deyil, televizor açanda orada dini verilişlər versinlər. Adi bir vətəndaş kimi hər birimiz Azərbaycan dilində Quranın tərcüməsini tapa bilərik. Əgər biz Quranın tərcüməsini açıb oxusaq, elə birinci surənin mənasında, Fatihə surəsinin mənasında,
Hansı ki, Əl-Fatihə, Əl-Fatihə deyə bu surəni eləyiblər heç bir şey. O surəni oxsaq, görərik ki, Allah bizə necə gözəl nəsihətlər verir, necə dərin mənalarda bizə xitab edir. Amma gəlin görək, bunu oxuyan var, təəssüf ki, azdır. Hansısa bir məclisdə Fatihə deyəndə əlvi qaldırmayanda hamı sənə qınıyır ki, bu nədir eləmirsən. Amma Fatihə surəsinin mənasını əməl etməyə gələndə özü əməl etmir. Hətta o inkar edir həmin surəni. Amma nə var, nə əlini qaldırmayanda inkar edir ki, niyə görə belələmirsən? Bütün bunların səbəbi bizim dinimizdə cəhalət içində olmağımızdır. Həmçinin digər tərəfdən sual oluna bilər və ya kimsə deyə bilər ki, dinə, imana, şəriətə əməl etmək onun problemini biz bugün görürük. Bugün belə düşünənlər də var. Bəzi insanlar elə düşünürlər ki, insanlar dinə bağlandıqca insanlar radikallaşır. İnsanlar radikallaşır, agresiv olurlar və s. ilaxır. Birinci, bu nəzəriyyə ilə hər hansı bir şeyə baxmaq səhvdir. Çünki əgər belə götürsək, insanların həyat təhlükəsini göz önünə qoyaraq, yəni təhlükəsizliyi önə çəkərək baxsaq, görərik ki, hər bir işdə ifrata varılsa, bu insanlar üçün təhlükədir. Əgər bugün idmana bağlanmaq ifrat dərəcədə təbliğ olunursa və olunarsa, bu da insanlar üçün təhlükədir. Əgər bugün hər hansı bir dünyəvi baxımdan bir iş, bir elm və ya nəsə ifrat dərəcədə təbliğ olunarsa, ifrat dərəcədə, o da təhlükədir. Elə İslamda da Peyğəmbərimiz sallallahu əleyhi və səlləm ifrat dərəcədə dərinliyə getməyi, xırdalığa getməyi qadağan edeyim. İslam şəriəti onu bilin ki, ifratçılığı qəbul etmir heç bir sahədə. Həm dini baxımdan, həm də dünyəvi baxımdan. İfratçılığı qəbul etmir. Amma şəriətdə tələbkarlıq var. İfratçılıq başqa şeydir, tələbkarlıq başqa şeydir. İfratçılıq həddini aşmaqdır. Bir şeyin çox cüzi xırdalarını yetməkdir. Məsələn, bir insan bir iş edir və sən zahirən baxırsan ki, o insan onu edib. Amma sən ondan soruşanda o deyir ki, mən bunu eləməmişəm. Artırsan, bunda dayanırsan. Sənin onu qurdalamağın, onun əsəblərini oynamağın, onun üzərinə çox getməyin düzgün deyil. Şəriət bunu səndən qəbul etmir. Şəriət səndən tələb edir ki, sən təbliğ eləyəsən, çatdırasan, dəvət eləyəsən. Amma yüklənməyi, xırdalığa getməyi, ifrata getməyi şəriət səndən qəbul etmir. Bu sadəcə bir məsəldir. Həmçinin dünyəvi baxımdan da ifratçılığa getmək bəyənilmir. Ümumiyyətlə haramdır, həm din baxımından, həm də dünyəvi baxımından. Lakin o insanlar ki, din adıyla hər hansı bir əməlləri görürlər və bugün biz bu problemi yaşayırıq, görürük. Var belə insanlar, lakin bu kimi insanlar hər bir cəmiyyətdə var, hər bir dinin içərisində var. Və belə insanlar təbii ki, normal qaydalardan kənara çıxan insanlardır. Yəni, problem onların özündədir. Problem onların özündədir, şəriətdə, dində deyil. Niyə görə bu problem Peyğəmbərimizin vaxtında və ya hətta 2-3 əsr bundan qabaq yaşayan müsəlmanlarda olmurdu? Məyər heç kəs tarixi oxumuyor və bilmirmi ki, səlib yürüşləri vaxtı, o xaç yürüşləri vaxtı, Avropalılar, o qərb dünyasında yaşayanlar, bugün özlərini mədəni insanlar kimi təqdim edənlər və bizim də onlara qarşı meylimiz artır, biz də onlar tərəfə gedirik, həmin insanlar məyər az fəsadlar törədiblər, məyər az insanları, uşaqları, qadınları az qırırlar. Tarixi oxuyan, orta məktəbdə tarixi oxuyan insan bilir ki, onlar nə vəhşiliklə törədiblər.
Belə olan təqdirdə, niyə görə biz onları ittiham edə bilirik ki, xristiyanlıq, radikallıq dinidir və filandır, peşmandır? Təbii ki, bu cür məntiqlə yanaşmaq düzgün deyil. Problem insanların özlərindədir. Bu məsələdə, xüsusən, problem insanların özlərindədir. Yəni, bugünkü insanlar, o insanlar ki, ifrata varırlar, həddlərini aşırlar hər hansı bir sahədə, o problem insanın özündə var. Yəni, o insanın psixi durumu, onun zəhni inkişafı, onun o əlində olan elm onu o səviyyəyə aparır. Amma insan həqiqətən də şəriəti dərk etsə, o elmi öyrənsə, inşallah ki, o yolu getməz. Ona görə, İslam şəriətinə baxanda hər birimiz fəxr eləməliyik. Mən bəzi insanlarla qarşılaşmışam ki, onlara xüsusən də Azərbaycandan kənara çıxanda utanır özünə müsəlman deməyə. Yəni, mən müsəlmanam deməyə, özünə bu adı qoymağa utanır. Niyə görə? Çünki həmin o yazdığı insan özü İslamdan bir xəbərdir. İslamın gözəlliyindən bir xəbərdir. İslam şəriətində hər tərəfə baxsan, ən xırda məsələlərə, ən xırda detallara baxsan, şəriətimiz orada bizim üçün qiyamətə qədər, dünyanın sonuna qədər gedən qayda qanun qoyub. Ərəb dünyasında, ümumiyyətlə Peyğəmbərimizin vaxtında, Ərəbistan yarımadasında ən zəif inkişaf edən elmlərdən biri riyaziyyət idi, hesablama. Ən zəif inkişaf edən dünyəvi elm idi. Amma buna baxmayaraq, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem iqtisadiyyat qanunları qoyub ki, hansı ki onlar dəqiq hesablamalar üzərində qurulub. Elə bu bizim İslam şəriətimizin gözəlliyindən irəli gəlmirmi? Bu dünyada baş verən maddi problem, maliyyə problemləri nədən irəli gəlir? Çünki insanlar Allah Taala tərəfindən göndərilən şəriətdən kənara çıxırlar. Faiz, sələmçilik, yahudilikdə də, xristiyanlıqda da, İslam şəriətində də haram buyurur. Və insanlar bugünkü gündə həddindən artıq ifrat dərəcədə bu məsələlərə bağlanıblar deyə, bu gündə həmin problemi yaşayırlar. Niyə görə? Çünki şəriət sahibi, məni, səni, hamımızı yaradan Allah bunu bizə qadağan eləyib. Bunda xeyir yoxdur artıq. Çünki o qadağanı qoyan Allahdır. Yaradan odur, o bilir. İnsanlara nə xeyir verir və nə zərər verir. Əgər bir insan fizika alimidir, fizika elmində dərin elmə sahibdir. O deyəndə ki, bunu, bu yükü bu qayda ilə qaldırsan, təhlükəlidir. Biz ona əməl edirik. Canla başla əməl edirik. Niyə görə? Çünki ona inanırıq. Bu, dünyəvi məsələdədir. İndi sən düşün ki, aləmlərin Rəbbi, yaradan Allah, hər kəsin yaradıcısı olan Allah bunu sənə əmr edir. Və ya bunu sənə qadran edir. Sən onun qadrasından çəkinmirsən, sən ondan xeyir taparsan mı? Təbii ki, tapmaz insan. Ona görə hər birimiz öz dinimizi, şəriətimizi öyrənməliyik. Onu bilməliyik ki, onun mənasını, onun əhəmiyyətini biz bugün yaşayaq. Bir çox insanlar var ki, həqiqətən də bugünkü gündə əhəmiyyət vermirlər. Ancaq mən anda çərəm ki, bugünkü gündə elə ölkələr var ki, onlar məhv olub gedirlər. Onlar məhv olub gedirlər. Bugünkü gündə bizim cəmiyyətimizə insanlar həddindən artıq əylənməyə, şənlənməyə, yeyib-içmək məclislərinə, kef məclislərinə meyillənirlər.
Amma Allah'a and olsun ki, bu minvalla gedən millət ancaq həlaka gedir. Baxın, bizə yaxın olan Qazaxıstan ölkəsi. Qazaxıstan o dərəcəyə gəlib çatıb ki, artıq orada öz milləti itib batır. Öz milləti itib batır. Niyə görə? Çünki o qədər eş, işlət, kef məclisləri, başqa-başqa millətlərin xüsusiyyətlərini özlərinə qarışdırmaları və s. onları artıq məhv edir. Ona görə hökumət məcbur olub paytaxtı dəyişib. Ki nə var, nə var, biraz qazaqların çox yaşadığı şəhərə köçsünlər. Baxın, Rusiya kimi böyük bir dövlətdir. Hegemon bir dövlətdir. Nüvə silahı da var, hər şey var. Amma deyər ki, axır 10 ilə yaxın, 12 ilə yaxın müddətdə 7 milyon əhalisi azalıb. Əgər biz bu gün cəmiyyətimizi belə yaşayırıqsa, sabah biz onların gününə düşəcəyik. Onların məhv olmasının səbəb təkcə içki içib yatmaqları deyil. Onların məhv olmasının səbəb nəsillərinin qarışmasıdır. Bir çox cəmiyyətlərdə uşaq öz atasını tanısa böyük şeydir. Uşaq öz atasını tanısa böyük şeydir. Babasını tanımaq başı möcüzədir. Doğrudan belədir. Mənimlə eyni sinifdə oxuyan, eyni kursda oxuyan Amerikalı oğlan var idi. O deyir ki, mən atamın yüzünü görməmişəm. Anamı da deyir, yuxu kimi xatırlayıram. Və deyir, mənim kimi milyonlarla insanlar var. Məhz belə bir cəmiyyət firavanlığa qoruşar və nizat yolu tapar, əlbəttə heç vaxt tapmaz. Ona elə hər birimiz, bəli, inkişaf eləmək lazımdır, heç bunu inkişaf eləmir. İnkişaf eləmək lazımdır, elmdə, savadda, qoy oxusunlar, öyrənsinlər, hər birimizi fəxr edəyərik. Amma inkişaf deyəndə, meyillik deyəndə elə bilirlər ki, qadınların bağışlayın məni, paltarlarını qısaltması, parçaya ekonomi yetmələri, yaxud da ki, eyni şirkətdə qatılıb, bütün günü yiyib içib kef eləməkdir. Xeyr, bu geriləmədir. Bu, ümmətin, millətin məhvə getməyidir. Ona görə bundan qurtulmaq üçün hər birimiz şəriətimizə bağlanmalıyıq. Dinə bağlanmalıyıq. Hər kəs bacardığı qədər öz elmi çərçivəsində, öz bacarığı çərçivəsində İslam şəriətinə əməl etməlidir. Əslində, bugünkü gündə Bakı şəhərində olan məscidlərin hamısı dolmalıdır namaz qılanlarla. Çünki biz müsəlmanlarıq. Bizim bayrağımızın bir rəngi yaşı rəngdədir, İslam rəmzidir. Namaz qılmaq radikal olmaq demək deyil. Namaz qılmaq Allah qarşısında öz borcunu yerinə yetirməkdir. Amma deyək ki, biz müsəlmanlar buna əməl etmirik. Və digər əməlləri də yerinə yetirmirik. Bunu Allahdan istərdi ki, düzdür, baş ağrısı verdim deyəsən sizə. Amma hər halda bu inşallah mənim həqiqətən də ürək yanımdan irəli gələn bir məsələdir ki, millətimiz, xalqımız özünü düzəltsin, öz kökündən, soyundan çox uzağa getməsin. Əsrlər boyu dədə-babamız yaşayırlar və bizi bir nəsil kimi yetişdiriblər. Gəlin biz də bundan sonra öz nəslimizi, öz dinimizi, mənəviyyətimizi itirməyək. Və Allah da bizi İslam dininə bağlananlardan etsin və Allah bizi bu dində sabit qədəm etsin. Və yenə də bir qədər öz təbrik edirik ki, Allah da onun evliyi xeyirli etsin və bərəkət etsin və evlənməyən qardaşlara da, subay qardaşlara da Allah da belə gözəl toy məclisləri nəsib etsin.